Bildiyimiz kimi hər bir dildə isim əsas növlük hissələrindən biridir. Bu ingilis dilində də belədir. İngilis dilində noun, yəni isim, əşyanın, məfhumun, hadisənin adını bildirən əsas növlük hissələrindən biridir. Şəkildən də gördüyümüz kimi, isimləri quruluşca 3 yerə bölə bilərik. Simple nouns, sadə isimlər, derivative nouns, düzəltmə isimlər, compound nouns isə Müəllim, siz kimi isimləri qorluşca üçə bölündükdən sonra onlar haqqında fərdi şəkildə məlumat vermək lazımdır. Simple nouns, sadə isimlər bir kökdən ibarət olur və onların üzərinə şəkilçi əlavə olunmur. Burada mən sizin üçün a cat, a man, a girl, a village, a doctor and I di isimlərimin misal göstərmişəm. Gördüyünüz kimi sadə isimlər sayıldığı halda onların əvvəlinə müəyyənlik artiklı əlavə olunur. Derivative nouns dedikdə kökdən və sözdən ərcə şəkildən ibarət olan düzəltmə isimlər nəzərdə tutulur. Onlar sifətin, feilin və yaxud elə ismin kökünə əlavə olunaraq düzəltmə isimlər əmələ gətirir. 1-ci hissədə qeyd etdiyim isimlərin hər biri suffixlərin köməyi ilə yaradılmışdır və bu şəkilçilər sözün sonuna əlavə olunur. Ship, friendship ismini, h marriage evlilik ismini, ant student hələ isminə gətirmişdir. Burada bir həqiqət çıxmaq istəyirəm. Uşaqların əksəriyyəti student isminin sadə isim olduğunu və tələbə mənasına tərcümə olunduğunu bilir, lakin student ismi əslində düzəltmə isimdir. Əs study təhsil almaq felinin sonuna əlavə olunmuşdur. Don kingdom krallıq sözü əmələ gətirmişdir. Teach felindən teacher ismini, yəni müəllim ismini əmələ gətirmək mümkündür. Full şəkilçisi child sözünün ə, üzərinə əlavə olunaraq uşaqlıq ismini əmələ gətirmişdir və biz bu sözü təbii ki, keçmiş zamanda olan cümlələrin içərisində tez-tez görürük. Men şəkilçisi isə agreement-in kökünə əlavə olunaraq agreement razlaşma ismini əmələ gətirmişdir. Gördüyünüz bütün bu example-lar suffixlərə misal ola bilər. Və sonda qeyd etdiyim prefix istəyirsə burada 4 şəkilçi rast gəlmək mümkündür. Mis On, this və i şəkilçiləri sözün əvvəlinə əlavə olunaraq düzəltmə isimlər əmələ gətirirlər. Compound nouns dedikdə isə 2 və ya daha artıq sözün birləşməsi ilə əmələ gələn mürəkkəb isimlər nəzərdə tutulur. Gördüyünüz kimi mən burada sizin üçün apple tree, alma ağacı, father-in-law, qayınataq, big pocket, cibli isimlərindən misal göstərmişəm kuruluşca üç yerə bölündükdən sonra mənasına görə isimləri qruplaşdırmaq əsas məsələlərdən biridir. Mənasına görə isimlər iki qrupa bölünür. Bunlar common ümumi isimlər, proper xüsusi isimlərdir. Ümumi isimlər özü də ayrı-ayrılıqda concrete və abstract olaraq iki hissəyə ayrılır. İlk növbədə ümumi və xüsusi isimlər haqqında məlumat ala. Ümumi isimlər dedikdə nə nəzərdə tutulur? Eyni qəbildən olan məfumları adlandırmaq üçün istifadə olunan sözlərə ümumi isimlər deyilir. Yəni cümlədə gördüyümüz man, girl, boy kimi bütün isimləri biz ümumi isimlər adlandırırıq. Və bu isimlər cümlədə kiçik hərflə yazılır. Lakin Azərbaycan dilindəki qanunu da nəzərə alaraq sadəcə cümlənin əvvəlindən bu sözlərdən biri gələrsə, o zaman böyük hərfdən istifadə olunur. Xüsusi isimlər dedikdə isə xüsusi adlar, hansılar ki, cümlədə İstənilən yerdə gəlməsinə baxmayaraq böyük hərflə yazılır. Bunlara xüsusi isimlər deyilir. Ümumi isimləri də özlərini iki qrupa bölmək mümkündür. Bunlar konkret, yəni concrete və abstract, yəni mücərrəd isimlərdir. Bizə görə bildiyimiz, toxuna bildiyimiz əşyaların adlarına verilən isimlər konkret isimlərdir. Count isimlər özləri də iki yerə ayrılır. Countable sayılan isimlər, uncountable isə sayılmayan isimlərdir. Countable, yəni sayılan isimlər haqqında danışarkən aşağıdakı xüsusiyyətləri mütləq şəkildə nəzərdən keçirmək lazımdır. Countable nouns həm təkdə, həm də cəm də işlənə bilər. Misalda da gördüyümüz kimi, a book kitab isminin sonuna s şəkilçisi əlavə etməklə books kitablar ismini E-car, maşın sözünün sonuna e şirketi alavet etmekle maşınlar ismini emele getirmişiz. Bu isimlerin karşısında bir müeyyeli e istifade olunur. Tabii ki eğer müeyyel ettiğimiz isim sayılarsa onun karşısında sayitle başladığı halde em, samitle başladığı halde ise e-article istifadə istifade olunur. E-tree ifadesinde tree ağaç sözü t hərfi ilə başladığı için samit hesab olunur ve onun karşısına e-article alavet edilmiştir. an apple. Alma sözündə isə apple ifadəsi a hərfi ilə, yəni saitlə başladığı üçün an article-dan istifadə edilir. Və qarısında miqdar sayı gəlməsi qaydası isə ondan ibarətdir ki, bir isim cəmədədirsə tədrik onun qarısında miqdar sayı istifadə oluna bilər. Uncountable nouns cəmdə işlənməyən, qeyri-müəyyən article gəlmətən isimlərdir. Onları nisbət olaraq aşağıdakı qruplara bölmək mümkündür. İlk növbədə ümumi məna daşıyan isimlər Yəni money, pull, furniture, mebel, luggage, yük, traffic, tıxac isimləri ingilis dilində sayılmayan isimlərdir. Money, yəni pul ismi ingilis dilində sayılmasa da, onların vahidi, məsələn, manat, dollar kimi isimlər sayılan isimlərdir. Buna əlavə materiallar, yəni cotton, pamuk, wool, yun, silk, ipək isimləri sayılmayan isimlərdir. Metallar, gold qızıl, silver, gümüş, iron, dəmir kimi isimlər də sayılmır. Bundan əlavə elma adları, hansılar ki, literature, ədəbiyyat, history, tarix və müəyyən dil adları, bunların heç biri ingilis dilində sayılmır. İdman və oyun adları, baxmayaraq ki, sonunda s şəkilçisindən istifadə olunub, bu isimlər də sayılmayan isimlərdir. Məsələn, dominoes, domino, billiards, billiards kimi. Bəzi ərzaq məhsulları, hansılar ki, butter, yağ bread, çörek, cheese, pendir, sugar, şəkər sözlərdə inglisçində sayılmır. Ən sonda maye halında olan isimlər isə, məsələn, water, su, milk, süd, coffee, kofe, tea, çay və oil, maye halında yağ olanlar da sayılmır. Abstract nouns, yəni mücərrəd isimlər adətən vəziyyət, hərəkət, his, anlayış, keyfiyyət və gənərlə şeylərdən ibarət olur. Və bunlara kindness, mehribanlos, possibility, mümkünlük, dream, xəyal kimi simlər aid ola bilər. Lakin bunlarda da istisnalar mövcuddur. Idea, ideya, an impression, təsürat, a, a voice says, əla problem kimi ifadələr mücərrəd olsa da sayılan simlər sırasındadır. Gördüyümüz kimi ingilis dilində istisnalar heç vaxt qaydanı pozmur. Məsələn, yuxarıda göstərdiyimiz simlər bəzən kontekstdə görə tərcümə olunarkən digər mənada tərcümə olunarsa, bu zaman saylan isimlərə çevrilir. Food taxta kimi sayılmayan, meşə kimi sayılan isimdir. Hence in work iş mənasında sayılmayan, əsər mənasında sayılandır. Paper ağız mənasında sayılmır, lakin like qətsə mənasında sayılan isimdir. Jam mürəbbi ismi xatranasında sayılmır. Noise səs kimi ismi xüsusi səs ifadə etdikdə sayılan isimdir. Time "loved" mənasında sayılmayan olsa da, dəfə mənasında sayılır.